Beləliklə, əziz izləyicilərim, günü-gündən TS Korporasiyasının tibbiyyə sağlamlıq konsepsiyası Azərbaycanda inkişaf etməkdədir. Artıq ardı-arası çəkinməyən insanların bizim mərkəzə müraciətləri çoxalır. Səbəb nədir? İnsanlar 91 vacib maddənin qıtlığından əziyyət çəkirlər. Mineral çatışmamazlığı, mikroelement çatışmamazlığı, hormonal pozulması, cinsi zəiflik, erkən boşalma, stres, eyni zamanda tıxaclar, maşınlarda olan tüstülər, havanın çirklənməsi, qidalanma faktorları hər kəsə mənfi təsir edir və eyni zamanda içdiyimiz kimyəvi dərmanlar, streslər orqanizmanı sökdürür. Bunun da yalnız biz tibblə xilas edə bilmərik. Yeganə təbabət, bioloji təbabət, tibbiyyə təbabəti, integral tibb, akupunktura, enerji və ruhun təmizlənməsi proqramı ilə biz sizləri və özümüzü xilas edəcəyik. Doktor Tibet konsepsiyasına qoşulmağın artıq vaxtıdır. Bütün dünya ölkələri, bütün xalqlar, 100 milyonlarla insanlar bu konsepsiyasının istifadəçisidirlər. Sizlər də bu konsepsiyadan istifadə etməyə başlamalısınız. Sağ olun, görüşənədək.